Elə anonsunu etdiyimiz mövzunun sujetinə keçə bilərik. Boşanma uşaqlarda hansı fəsadlarla nəticələnir, hansı travmalara səbəb olur, bunu ekspertlərlə birgə müzakirə etmişik. Baxaq. Bəzən bir-biri ilə yola gedə bilməyən valideynlər çıxış yolunu boşanmaqda görür və düşünürlər ki, uşaqların dava dalaş içində böyüməyinəsə belə daha yaxşı olar. Bəs reallıq nəyi göstərir? Oğlanın ailəsi qızın ailəsinə qarşı döndərməyə çalışır, uşaqdan bir alət kimi istifadə edir. Qızın ailəsi oğlan tərəfə döndərməyə çalışır. Atan ödəniş vermir, alimenti vermir və s. və bu prosesdə uşaqlar olmamalıdırlar. Bəzən valideynlər çaşırlar, deyirlər vaxtında deməsək, sonra uşaq bilməyəcək. İndidən deməyimiz daha yaxşıdır. Bu hal uşaqlara necə təsir edir? Valideynlər boşanan ən böyük travmanı uşaqlar alırdı. Körpələr eqoist olur heç kəsə. Həm onlar böyüdükcə bunun əzabını çəkirlər. Onlar utanır nədənsə. O uşaq yazıqdır, həqiqətən yazıqdır. Uşağa ata kimi ana da lazımdır. Əl ayrılırlar da mədəni şəkildə ayrılsınlar. Uşaq daima gərginlik içində olur. Onun təhsili də hər bir sahədə, hər addımı o valideynlərin atdıqları, o səhvlərin izləri onlarda hiss olunur. Boşanmadan sonra uşaqların ünsiyyət hüququ olur, uşaqların hansı valideyndə qalma məsələlər olur. Bəzən çox az yaşlı olurlar, uşaqlar əsasən anada qalır və ata ilə bağlı problem yaşanır ki, ata deyir ki, mən uşağımı görə bilmirəm, ünsiyyət hüququm pozulur, uşaq atasını görməyərək bəzən neçə illər yaşayır. Təbii ki, bunun gələcəkdə uşaqda ailə təsəvvürlər formalaşmasında yetəri qədər problemlər yaranır. Hər iki tərəfin bir-birini günahlandırdığı bir mühitdə yetişən uşaqlar ciddi stres altında qalırlar. Bu vaxt uşaqlarda dərslərdə uğursuzluq və ya dərslərdən geri qalma kimi hallar müşahidə olunur. Hətta bu proses az yaşlı uşaqların fiziki və psixoloji inkişafına da mənfi təsir göstərir. Məktəbdə utanırlar, çox bax, ailələr haqqında danışanda, atalar haqqında danışanda pis olurlar. Əgər problem anada olubsa və bu da daha çox ictimailəşibsə, ana ilə bağlı utanç hissi keçirdirlər. Bəzən ana ata uşaqları görə bilməyəndə məktəbə hücum çəkir. Məsələn, bunun özü də mənfi təsir göstərir. Yoxsa aqressiya, uşaqlarda depressiya, uşaqlıq depressiyaları olur, yeniyetməlik depressiyası olur. Boşanma olduqdan sonra belə bir əlaqə yarada bilsinlər özlərinə. Çünki onların ortaq bir, belə deyək, əlaqəli onlar üçün vacib olan bir məqam var, övladları var. Övlad tərbiyəsində ata və ananın yeri başqadır. İl ərzində müxtəlif tədbirlər həyata keçir. İstər uşaqlarla bağlı, istər ailələrlə bağlı. Amma burada bir məqam var ki, uşaq nə qədər sağlam mühitdə böyüyürsə, o qədər sağlam düşüncə tərzi ortaya qoya bilir. Uşaqlara valideynlərin boşanmasının ana-atanın sadəcə birlikdə olmadığı, lakin onların əvvəlki kimi atası və anası olduğunu həm söhbət, həm də davranışlarında göstərməlidirlər. Ailə daxili ünsiyyət, sevgi və diqqət bu və ya buna bənzər problemlərin aradan qaldırılmasına mane ola bilər. Belə, önəmli məsələdir. Bəli, mesajlarımız da var. Elə İsmayıllı Topçu kəndindən Əmrah müəllim yazıb ki, mənim iki gəlinim var, can deyib can eşidirik. Bugün gəlinim Ülviyyə xanım da doğum günüdür. Təbrik edirik biz də. Can sağlığı arzulayırıq. Elə bildim bu məsələ ilə bağlı yazıb. Elə bu məsələ ilə bağlı yazıb ki, gəlin almaq asandır. Gərək gəlin evə öyrənincə evdə gəlin kimi olmalıdır deyir. Belə yəni xanımların, qadınların üzərinə fokusu qoyur. Amma evdə gəlin kimi olmalıdır nədir? Nə bilim, yəni özünü gəlin kimi aparmalıdır da. Əslində o ev sahibi onu qəbul eləməlidir ki, bu o adam tezə yeni gəlib də o evin, hər evin öz qayda qanunu var, öz aurası var, öz abu havası var. O ev yiyələri onu elə qarşılamalıdır ki, ona bir zaman versinlər ki, o adaptasiya prosesini normal başa vursun. Gələn kimi onu elə, bunu elə, o olsun, bu olsun, yox. Bir zaman verin, bir vaxt tanıyın, yavaş-yavaş öyrətməyə çalışın. Yoxsa elə siz deyən kimi bir də yazıb tamaşaçımız ki, indiki qızlar çox dözümsüzdürlər, hər sözü söz eləyirlər. İndiki qızlar 80% deyir ki, evdə mənim sözüm işə keçsin. Belə bir mesaj. Aşurov Xanbala yazıb bu mesajı, Bum qəsəbəsindən, Qəbələdən. Yox, bəzi evlər də var ki, elə bilir ki, hə, qızı aldı, gəlini aldı və salam. İmzanı atdı, bütün hüquqlarını verdi onlara ki, nə istəyirsiniz eləyin məndən. Elə də olmur axı, sən də ona bir insani davranış göstərməzsən, onun da fikirləri var, onun da ideyaları var, onun da bir gələcəyi ilə bağlı planlar var. Burada mənə Bağdatda kör xəlifə də olmur axı. Əlbəttə.